Selam dostlar, herkes selamlıyorum. Bugünkü video Los Angeles şehrinde böyle bir Bird aparatlarıyla bağladı. Bird aparat yanında bir velospektrum gücü dediğimiz. Azerbaycan'da buna samakat dedik. Ve bu neden ibaretti? Bir bazı bu Bird'ün özünü çekim göstereyim. Küçede demek olar çox yerdə var, deyə orada biri yıxılıb durur. Kiçanın o bir tərəfində də var. Ümumiyyətlə, Los Angeles'ın demək olar 90% küçələrində var. Bunu yəni, kim haradan istəyir baş sürə bilər. Yəni, mən buradan götürüb harada istəsəm saxlaya bilərəm. Və start, yəni başlanma qiyməti 1 dollardır. Necə səs? Başlama qiyməti 1 dollardır və hər dəqiqəsinə 15 sent pul ödəyirik. Biraz kənara aparım, orada danışırım. Və bunun üçün nə eləmək lazımdır? İlk öncə bunun application-ı var. Burada göstərir birdapp.com. Həmin application-ı yükləyirik. Application-ı yüklədikdən sonra bizdən kredit kartını istəyir, yəni ya da ki debit kartı istəyir, ya da ki Apple Pay istəyir. Bunlardan birini əlavə eləyirik ödəniş olaraq, yəni. Ödənişi əlavə elədikdən sonra drive license istəyir, yəni sürücülük vəsiqəsi. Bunu da əlavə eləyirik. Və orada yazırıq ki 18 yaşdan yuxarı yanına bəzi şeylər istəyir, yəni kaska falan istəyir, yəni kaskasız sürəcəm təbii ki. Amma kaska falan istəyir, müəyyən şeylər istəyir. Mən bunu indi yoxlamaq üçün sürmək istəyirəm. 1 dollar ödəyəcəm və dəqiqəsinə 15 sent səhv eləmirəmsə. Görə necədir? Application yükləmişəm, hər bir şeyi hazırlamışam. Və burada scan yeri göstərir, bilməm görürsünüz ya yox. Və mən scan eləyəcəm. Deməli. Bluetooth disabled. Yaxşı, Bluetooth açam. Yəni, birinci dəfədir məndə də. OK, power on, next. Ayaların ikisini də qoyursam. Velosiped yolu ilə sürürsəm. Tormuzu yoxdur təbii ki. Ayaq tormuzu var. Müəyyən şeylər soruşur. Harada istəsən saxlaya bilirsən. Next, ready to go. Görək başlayan görək. Başladığı bir şey yoxdur. Oğlum bir şey başa düşmədi. Deyəsən nə isə səhv edirəm. Getmir, elə bil. That's a new one. Yeah. Why? It's a new stop and I can't drive. Can you go faster? I don't know, it's first time I'm trying. You never rode any of them? No. Oh, that's a new one. Yeah. Like a new model, yeah. That's tight. Yaxşı, bunu necə işlədirik? Ha, gedir. Yaxşı. Həs. İstifadə eləmək olur. Deyəsən, elə bunu özüm sürürəm ancaq. Heç öbürlü şey deyil yəni. Həqiqətən. Biraz sürüm, baxacam yəni. Görünəcə bir şeydir. Hələlik. Çox sağ olun videonu izlədiyiniz üçün. Belə bir maraqlı bir şey gördüm ona görə. Video paylaşdım. Çox sağ olun, təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Bunun yolunu tapdım. Hal-hazırda sürürəm. Deməli, start eləməmişəmmiş. Ay, rəla, getdik. Yıxılmışdım.
Start edememiştim. Ona göre böyle oldu. Yolu o tarafa kesip takos alacağım. Hoşum geldi, lezzetli şeydi. Sağ olun, herhalde iş salamat olun yine. Bir daha sağ olun, başlayalım. Ben de burada saklayacağım. Application'dan girip söndürmek lazımdır ki çok şey eləməsin. Android şu. Çok charge eləməsin. Sağ olun, salamat olun. 3 dəfədir sağollaşıram. Amma bir balaca əlavə məlumat vermək istəyirəm. Bayağı acıydım, yaxşı fikirləşə bilmirdim. Burada bir beef tacosunu da yedim. Deməli, necədir? Bu velosiped şeyləri, samokatları, birdləri deyək ki, bunlar küçəyə qoyurlar ki, yəni hər kəs kim istifadə eləmək istəyirsə, yəni hamıya rahatlıq olsun deyə. Ümumiyyətlə, Amerikaya mən gəldiyimdən bəri gördüyüm şeylərin 90%-i, 95%-i bəlkə də demək olar hamısı insanların rahatlığı üçündür. Yəni, bu insanlar həqiqətən təmbəllər və bu şeylər bunların rahatlığı üçün düşünülmüş şeylərdir. Yəni, piyada gəzən belə, yəni, imkan vermirlər ki, piyada gəlsin. Və bundan başqa, bu bördlərdən başqa bir də şey var. Velosipedlər var. $12-dir, 10 gündür. Və gününə $12 pul ödəyib yolun ortasından keçirəm. Maşına uzaq düşməyim deyə keçirəm. Günlük $12 verib günlük $12 verir və velosiped sürürük. Yəni, New Yorkda da var idi bu, Bostonda da var, burada da var, burada da çoxdur, yəni həddən artıq çoxdur. Amma bunlar ümumiyyətlə yenidir, bayaq da o qarabalanın dediyi kimi, bunlar çox yenidir. Yeni texnologiyadır yəqin ki, nədirsə. Və mən gördüyüm qədər elə çox adam da istifadə edir. Yəni, kim hara istəsə atır yəni. Yəni, harada istəsə. Mən atdım, orada üşüb gəldim yəni. Onu stop eləmişdim orada, çünki takos yiyirdim. Bu takos çox ləzzətli şeydir. Bura gəldiyimdən bəri tanımışam, yəni Kaliforniyaya köçdüyümdən bəri tanımışam. Çox qəşəng bir şeydir, çox da xoşum gəlir. Belə, yəni Amerikada ümumiyyətlə belə şeylər, yəni inkişaf edilmiş şeylər çoxdur. Yəni, insanın rahatlığı üçün yenə deyirəm. Çox şey var. Bunları hər gördükcə çalışıram sizlərlə paylaşım. Video düzgün alınmadı, çünki bu sürdüyüm şeyi rahat sürə bilmədim. Birinci dəfə idi sürürdüm. Yəni, həqiqətən sizlə videoya başlayanda elə yəni birinci dəfə idi ki, stikanı əlimə alırdım, belə deyək. Yaxşı şeydir, yəni piyadalar üçün çox rahat bir şeydir. Təbii ki, şəhər mərkəzində də, hər yerdə getmək olur yəqin ki. Yəni, çox da getmək olan bir şey də deyil əslində, yəni o nə qədər getmək olar. Amma mənə çatmayan bir şey var, o nə ilə işləyir? Benzin deyil, yəni orada benzinli bir yer yoxdur. Tokla işləyirsə, harada zaryat qoyurlar. Çünki hər arabağızın küçələrdədir, yəni küçələr bayırda. Necə işləyir deyə bilmirəm. Belə, bu qədər. Bu qədər. Sağ olun.
Tezlikler için sağ ol, aşıram. Özünüze yaxşı baxın. Hələlik. Salamat olun.